Məqsəd olandan sonra görsən həyat dəyişilir. Məqsədin var, məsələn, sual verirəm, imkanını, fəqirə əl tutursan, hə? Niyə əl tutursan? Bəzi imkanlar mən görmüşəm, gözəl xüsusiyyətləri var. Ayda, məsələn, qoyub özü üçün bir qanun, deyir, 5 dənə evə qeyib deyəcəm, 5 dənə kasıbın evini nesə apab çatdıracam, qoy, kasıb nesə yisin evində. Bunun hədəfi nədir? Bunun hədəfi budur ki, fəqirlərə əl tutum. Bu, ali hədəfdir. İslam dininin ali hədəfi budur ki, imkanlı fəqirə əl tutsun. İslam dininin ali hədəfi büs nədir? İslam dininin ali hədəfi budur ki, fəqirlik köklü şəkildə aradan çıxsın, geçsin. Nəinki fəqir qalsın, imkanlı fəqirə əl tutsun. Əgər bugün bir imkanlının fikri bolsa, hədəfi bolsa, məqsədi bolsa ki, mən, hələ demirəm, məqsəd ola bilər bu, yoxsa yox, mən fəqirliyin kökünü kesim, nəinki fəqirlərə əl tutum, bunun fikri dəyişiləcək. Daha 5 dənə qapıya yemək aparmayacaq. Bir dənə oturub fikirləşəcək, bir iş qurum ki, 5 nəfər gəlsin, işləsin, fəqir olmasın. İslam bunu istəyir. Hələ o gəlib mənim qapımı döysün, 5 manat buyur. 10 manat buyur. Sonra İslam deyir, fəqirliyin kökünü kes. Əlləl Əsəlamın sözünə bax. Buyurur, fəqirlik insan cildinə düşsə başını vurardı. Axırı zamanda yaşasaq, bir dənə fəqir tapmayacaq sanki gedib ona pul verəsən. Deyirsən, bir dənə fəqir tapdıqla yox. Dünyanın o başında, bu başında bir dənə fəqir tapmayacaq. Demək, İslam dininin hədəfi budur, fəqir qalmasın yer üzündə. Fəqirliyin kökünü kesir din. Peyğəmbərə gəldirdilər, Peyğəmbər bir nəfər fəqirdir, baxın həyata. Nə gözəl yaşayır bizim Peyğəmbərimiz. Gəldilər, Peyğəmbər bir nəfər fəqirdir, gedə evinə başlayır ki, gəldilər evinə. Gəldi, yaxınlaşdı həmən evə. Dedi, fəqir nə olub? Dedi, heç nəyim yox, pis vəziyyətdəyim. Dedi, bax gör evində nəyim var. Dedi, baxdı, evdə bir dənə xalça var idi, o da elə belə. Bir də bir kasası var idi. Dedi, bu xalça ilə kasanı verirəm. Gəldi, üzünü tutdu səhabələrinə. Dedi, bu xalça ilə kasanı kim alar? Səhabələrdən biri dedim mən. Dedi, neçəyə? Dedi, bir dirhəm. Dedi, yox, biraz baha satıram. Biri qayıtdı iki dirhəm. Dedi, iki dirhəmi ver. İki dirhəmi verəndən sonra verdi həmən fəqirə. Dedi, fəqir götür bu iki dirhəmi. Dedi, neyin? Dedi, get bunu ilə bir dəhrə al. Kənddə olanlar bilər, dəhrə. Dedi, get bundan bir dəhrə al. Dedi, neyin? Dedi, get tikan vur. Tikanları yığ, odun kəs, onları apar, sat. Özün qazan. Peyğəmbər ona iki dirhəm verə bilməyəcəkdi. Sahabələrindən bir nədəsə iki dirhəm çıxart buna verməyəcəkdilər. Peyğəmbər belə iş görmür. Peyğəmbər bizim kimi görmür ki işlərin. Peyğəmbər köklü iş görür. Bizən axıra nə dedi Peyğəmbər ona? Dedi, xaza xeyru min əntəci əyəvməl qiyamə və fi vacihikə quduhu sadaqa. Bax, belə iş görməyin min dəfə yaxşıdır ondan ki, qiyamət günü gəlirsən ilahi səhnəyə sədəqənin xarlığı üzündən tökülür. El eləmə sədəqə yığasan. Heç demirəm, el elə sədəqə ver. Deyirəm, elə iş qurun ki, imkanlar var, əyləşiblər. Oturun, düşünün, elə bir iş qurun ki, kasıblar orada işləyə bilsin. Özü zəhmət çəksin, qazansın öz pulunu.